16-20 may tarixlərində Fövqəladə Hallar Nazirliyinin İdman Sağlamlıq Klubunun stadionunda Nazirliyin qurumları arasında ümummilli lider Heydər Əliyevin anadan olmasının 99-cu il dönümünə həsr olunmuş mini futbol çempionatı keçirilib. Fövqəladə Hallar Nazirliyinin işçilərinin Həmkarlar İttifaqının və İdman Sağlamlıq Klubunun birgə təşkilatçılığı, Gənclər və İdman Nazirliyinin, AFFA'nın dəstəyi ilə keçirilən çempionatda Fövqəladə Hallar Nazirliyinin aparatı və qurumlarının ümumilikdə 19 komandasından 190-a yaxın idmançı iştirak edib. Çempionatın final mərhələsini Gənclər və İdman Naziri Fərid Qayıbov, Fövqəladə Hallar Nazirliyinin İdman Sağlamlıq Klubunun rəisi Polkovnik Füzuli Musayev, o cümlədən Nazirliyin və AFFA'nın nümayəndələri izləyiblər. Qeyd edək ki, çempionatda iştirak edən komandalar 4 qrupa bölünüb və 4 qrupdan 1-ci və 2-ci yerləri tutanlar növbəti tura vəsiqə qazanıb. 3-cü yer uğrunda keçirilən görüşdə xüsusi riskli xilas etmə xidmətinin komandası, mülki müdafiə qoşunlarının komandasına qalib gələrək çempionatın bürünc medalına sahib çıxıb. Finalda isə Maddi Texniki Təchizat İdarəsinin komandası Dövlət Yanğından Mühafizə Xidmətinin komandasına qalib gələrək çempionatın qalib olub. Daha sonra qaliblərə kubok, medal və qiymətli hədiyələr təqdim olunub.